Hazır, ben neye göre bu kadar seni rahat edirəm? Bilmem daha da böyüdü, yoldaşların çoxdur. Yani sesimizi çatdıracaqsan da inşallah. Ben de istəyirəm ki, işimiz üzərində inşallah. Yani Allah sana razı olsun, həmişə köməkliyimizə dəymsən, həmişə köməkləmsən bizə. Yani bu işte de köməkli elə. Bilirsən de, mən Füzulda yaralandım o şeyden. Bax, indi orada yəqin göstərilib da, yüzüm da bu yanağın protezdir. Gözüm görmür, sağ gözüm. Bu birisi gözümdeki, yani bu bir sən nəfər olur ama bu telefon ki, nəfər deyim, o şey, kamerası fokus eləyir, dala qabağa gedir, belə, belə lap görür, lap görmür, belə bir şey olur. Bu mənim gözüm elə olur. Üç nəfər yan yana görürüm, yüzünü seçə bilmirəm. Yani birdən-birə olmur, yəni bir-bir hamısına baxım. Yani göz bu vəziyyətdədir. Kəlbəyin travması almışdım, bilirsən də mən şeyə düşmüşdüm. Biraz özümdən getdim, elədim, sonra bir 80% məhmuşum getmişdi, hə, demişdim onu. Yani ağlım özümü idarə eləmirdi, yavaş-yavaş sonra qayıtdı, öz daim belə tanımırdım. İndi dörd uşaqla çətindir də, yəni insan o boyda, yəni milli ordunun zabiti olasan, hörmətli, belə deyim də, bir tərəfində olasan, sonra da birdən belə gəlib düşəsən. İnanırsan adam bir, yəni adam tanır da öz tatişlərinin, öz yaxınlarının qabağında nə qədər şey eləmək olar. Dala qabağa, ancaq sənə də filan sənətdən notarisdən keçir, filan sənədə al, hamısı da yoldur, izli bilirsən də, bunun rüsumu var, onun rüşvəti var, bunun filanı var, ancaq soyulurlar, ancaq. Mən də nə qədər borc alım, qardaşa ağzı, adam üzü tanır da, nə qədər qardaşa bacıya deyəsən ki, anamdan borca pul alıram ki. Anamdan gedib borca yox, indi anadır. Deyirəm ki, üzümün əti tökülə, deyirəm mənə filan qədər ver, mən filan yerə verməliyim. Ana yazıb qoca arvada, hardan alsın onu? Yəni çox acınacaqlı vəziyyətdir. Heç olmasa, Azər, deyirəm, bax, ev növbəsinə belə mən dura bilmirəm, çünki sənədim yoxdur. Yəni heç olmasa ev növbəsinə duraram, evimdə gedib qalaram, nə kirayədə qalaram üzdə. Çətindir vəziyyət, qardaş, alınmır. Belə bilmirsən nəyin yəsən, adam o intihar şeyinə çatırsan. Getdi canımızı qoyduq, indi bir borcumuz idi da, döyüşməli idik, zabit idik. Getdi canımızı qoyduq, pis yaxşı borcumuzu verdik. İndi nə edək yaxşı? İndi nə edək? Qol ayaq düzəməli tutmur. Nə bilim, bilirsən də beyin çox pis şeydir. Baş ağrısı tutur, təsəvvürlə dərman təsir eləmir. Mən psixotrop dərmanlardan uzaq durdum ki, axırda bildim ki, yenə narkomanlıqdan ya dəliliklə qutaracam. Belə də ağrı kəsici təsir eləmir. Dörd bala var, bunları böyütmək lazımdır. Getdi pis yaxşı vuruşduq gəldik də, borcumuzu ödədik. İndi də başlayıblar belə, adamı it kimi davranırlar orada. Gəh növbədə saxlayır, gəh deyir, get gələrsən. Geçən dəfə Abşeron poliklinikasında mən şeydi, xəstəlik kitabçamı belə, Cavan xanım idi da cavab vermədim ona. Üstümə çıxdı belə, bu nədir verirsən mənə, tulladı belə, üzümə də az qala. Baxa-baxa qalsın ki, bu, yəni ordun, yəni bu dövlətin qazisinə, nəmi şəhid ailəsinə, torpaqın canından keçənlərə budur hörmət. İnandırım sən adam ölüm dərəcəsinə çatdır. İstəyirsən ki, nə bilim, gedəsən intihar eləyəsən ki, kəş erməni vurub öldürərdi, heç olmasa bir kişi kimi, nətər demir, bunu görməzdik. Kəş erməni gülləsin, biri də mənə qismət olardı. O güllə, beyin güllə sifətimi qırınca başıma girərdi, mən də elə bunları yaşamazdım. Uşaq evdə bir şey istəyir, qalırsan üzü qara kimi. Nə qədər deyəsən, pulum olanda alaram, nə qədər deyəsən ki, filan şeyə pulum yoxdur. Gedir məktəbə deyirsən ki, qaziyəm, imkanım çatmır. Nə bilim, yenə də üzr hesab edir, uzun uzadı danışdım. Yenə də Allah kömək olsun.